Elm təcrübəyə əsaslandıqda tədris faydalı və məqsəd yönlü olur. Azərbaycan Dövlət Aqrar Universitetində qurulan bütün infrastrukturlar tələbələrlə aparılan tədrisin təcrübə sayəsində təkmilləşdirilməsinə, onların peşəkar mütəxəssis kimi formalaşdırılmasına yönəlib. Bu baxımdan universitetin tədris təcrübə təsərrüfatını xüsusi qeyd edə bilərik. Ümumi torpaq sahəsi 77,8 hektar olan tədris təcrübə təsərrüfatının 52 hektara yaxını əkinə yararlı torpaqlardır. Həmin torpaqlarda təcrübə məqsədi ilə taxıl, arpa, kartof, qarğıdalı və bir çox tərəvəz bitkiləri əkilir. Torpaqların 6,43 hektarı dendroloji park, 3,41 hektarı meşə zolağı, 3 hektarı üzüm bağı, 20 hektarı yonca sahəsi, 2 hektarı meyvə bağı, 12 hektardan çoxu örüş yeri, dincə qoyulmuş torpaqlar, digər tikililər, arxlar və yollardan ibarətdir. Təcrübə məqsədi ilə təsərrüfatda 80 baş xırda buynuzlu heyvan, 9 baş iri buynuzlu malqara, 4 baş at və müxtəlif ev quşları bəslənilir. Burada universitetin professor-müəllim kollektivinin tələbələrlə birgə çalışması və təcrübələrini bölüşmələri üçün hər tərəfli şərait yaradılıb. Torpaqların münbitliyinin yaxşılaşdırılması, qorunması, melorasiyası və suvarma texnologiyalarının öyrənilməsi, kənd təsərrüfatı bitkilərinin genofondunun toplanması, toxum və tinci istehsalı, əkinçilikdə müasir becərmə texnologiyalarının işlənməsi, yeni heyvan cinslərinin yaradılması, damazlıq işlərinin təşkili üçün tədris təcrübə təsərrüfatı universitetin tədris həyatında mühüm əhəmiyyət daşıyır.